Kanal izləyiciləri, bu gün sizi Xırdalanlı mərkəzdə 2 nömrəli məktəbin yanında 9 mərtəbəli binanın 2-ci mərtəbəsində qanuni 3 otaqlı mənzillə tanış edirik. Mənzilimiz təmirsizdir, kombisi var. Qonaq otağından başladıq çəkilişə, belə qonaq otağı var. Burada eyvanı da açılıb. Otlu bir yerə. Giriş hissəsini göstəririk. Belə bir yataq otağı var. Göstərir yataq otağında. Bu da ikinci yataq otağı. Ya qonaq otağı, ya yataq otağı edə bilərsiniz. İki dənə də eyvanı var. Bu da eyvanın biridir. Göstəririk. Evimiz təmirsizdir. Sanitar qovşağı ayrı-ayrı yazılıdır. Göstəririk. Bu da geniş mətbəxdir. Burada belə eyvanı da var, kombisi də orada. Yerləşdiyi yer Xırdalanlı mərkəzdə Heydər Əliyev prospektinə yaxın 2 nömrəli məktəbin yanında kupçalı, təmirsiz